Salam uşaqlar, yeni mövzu boğmayaqlar tipi hörümçək kimlər sinifi. Bu dərs, təlim nəticəsində siz hörümçək kimlər sinifinin müxtəlifliyini, quruluşunu fərqləndirməyi bacaracaq, xərçəng kimlər və hörümçək kimlər sinifinin nümayəndələrini müqayisə etməyi öyrənəcəksiniz. Uşaqlar, ötən dərsimizdən də öyrənmişdik ki, boğmayaqlar tipinin əsas sinifləri xərçəng kimlər, hörümçək kimlər, həşəratlar sinifidir. Hörümçək kimlər sinifini öyrənən elm sahəsi araxnologiya adlanır. Yunan dilindən tərcümədə araxne hörümçək deməkdir. Yunan mifologiyasına görə araxne toxuculuq qabiliyyətinə malik olan qızın adı olub və özünə güvənən toxucu araxna toxuculuq sənətinin himayədarı ilahi Afinanın özünü yarışa çağırıb və gözəl parça toxuyaraq ilahiyə qalib gəlib. Bundan pərt olan və hiddətlənən Afina Araxnanı hörümçəyə çevirib və onun bütün nəslini həmişə küncdə dayanaraq toxuculuqla məşğul olmasına əmr edib. Görəsən, bu tor toxuyan hörümçəklər hansı quruluş xüsusiyyətlərinə malikdir? Hörümçəklər boğmayaqlar tipinin ən əsas siniflərindən biridir. Əsasən, quru canlılar hesab olunur. Sinifə 70 minə qədər növ aiddir. Sinifin nümayəndələri bığcıqlarının və mürəkkəb gözlərinin olmaması ilə digər buğmayaqlardan fərqlənir. Buğmayaqların ən xarakterik nümayəndələrindən biri xaçlı hörümçəkdir. Hörümçəyin qarıncığının üzərində xaça bənzər şəkil olduğuna görə bu hörümçək məhz xaçlı hörümçək adlandırılıb. Xaçlı hörümçəyin bədəni iki hissədən, başdöş və buğumsuz qarıncıq hissədən ibarətdir. Başdöşün baş hissəsində iki cərgədə düzülmüş 4 cüt sadə gözlük yerləşir. Eyni zamanda başdöşdə iki cüt ətrafın şəkil dəyişməsindən ibarət olan ağız yerləşir. Ağız hissələrinə, strukturlarına iki caynaq xeliser və iki ayaq qolcuq pedipalp aiddir. Xeliserlərin ucları caynaqlıdır, onların dibində zəhər vəzi yerləşir. Pedipalplar ətraflara bənzəsə də onlardan daha kiçik olması ilə fərqlənir. Adətən xeliserlər hücumda, müdafiədə, qidalanmada iştirak edirsə, pedipalplar məhz qidanın xarakterini müəyyən edir. Hörümçəklərin çox mahir bir xüsusiyyəti var. Onlarda qarıncığın sonunda 3 cüt tor ziyirciyi tor vəziləri yerləşir və onların bədəninin baş döş hissəsində 4 cüt yerma ayaqları yerləşir. Yerma ayaqları caynaqlarla bitir. Hörümçəklər məhz toru yerma ayaqlarında olan caynaqları vasitəsilə yerinə yetirir. Hörümçək kimlərin daxili quruluşu ilə tanış olaq. Xaçlı hörümçəyin həzm sistemi ağızla başlayır. Adətən onlar öz qidalarını tutucu tor vasitəsilə tuturlar. Torun ən əsas hissəsini qalın və yapışqansız, orta hissəsini isə nazik və yapışqanlı tordan, saplardan qururlar və yuvaya özlərinə xüsusi xəbərdar edici tel çəkirlər. Hər hansı bir uçan həşərat, milçək, uçan bir digər həşərat bu tora düşdükdə xəbərdar edici siqnal teli titrəyir və hörümçək sürətlə şikarına yaxınlaşır. Xeliserini onun bədəninə batırır və zəhər vəziləri hesabına şikarı öldürür. Eyni zamanda zəhər hesabına şikarın daxili möhtəviyyatı əriyir. Bir neçə müddətdən sonra, adətən bir neçə saatdən sonra şikarına yaxınlaşan hörümçək həmin maye halına düşmüş qıdanı sovurur. Deməli, ilkin həzim hörümçəkdə bədəndən kənarda gedir. Hörümçəklərin həzim sistemi ağız, udulaq, qida borusu, sorucu mədə, bağırsaq və anal dəliklə nəhayətlənir. Biz qeyd etdik ki, hörümçəklər quru heyvanları hesab olunur. Onlarda tənəffüs ağciyər və traxeyalar hesabına baş verir. Ağciyər və traxeyalar qarıncıqda yerləşir və onların hər birinin müstəqil kənara çıxışı olur. Xüsusi dəliklər vasitəsilə xaric ilə əlaqələnir. Hörümçəklər buğmayaqlar tipinə aid olduğuna görə onların da qan damar sistemi açıqdır. Ürək qarıncığın bel hissəsində yerləşir. Hörümçək kimlərdə, xüsusilə hörümçəklərdə ifrazat orqanları, malpighi boruları və xüsusi vəzlər hesab olunur. Hörümçəklərin sinir sistemi daha yaxşı inkişaf edib. Xüsusilə udlağın üstündə yerləşən bir ədəd iri sinir düyünü beyin vəzifəsini yerinə yetirir. Ondan bir ədəd sinir sütunu çıxır və bundan bədənə xüsusi sinir şaxələri gedir. Hörümçək kimlər ayrı cinsiyyətli heyvanlardır? Adətən onlarda dişi fərdlər erkəklərdən daha iri olur. Mayalanmadan sonra payızda dişilər öz tor vəzlərinin hesabına qurduqları
baramağın içərisinə bir neçə yumurta qoyur. Qışda dişi fərdlər ölür. Yazda bunlardan, baramaya qoyulmuş yumurtalardan yeni kiçik hörümçəklər çıxır. Çox az müddətdən sonra onlar artıq özləri tor qura bilir və kiçik həşəratları ovlamağı bacarırlar. Hörümçək kimilərə çox müxtəlif quruluşa, formaya, həyat tarzına malik bir neçə dəstə aiddir. Bunlara hörümçəklər dəstəsi, əqrəblər dəstəsi, bövlər dəstəsi və gənələr dəstəsi aiddir. Hörümçəklər dəstəsinin əksər nümayəndələri zərərverici həşəratlarla qidalandıqlarına görə xeyirli canlılar hesab olunur. Lakin onların içərisində bəzi nümayəndələr var ki, digər canlılar üçün, hətta insan üçün təhlükə mənbəyi ola bilər. Məsələn, qara qurd adətən səhralarda yaşayır, gecə həyat tərzi keçirir və onların zəhəri hətta atlara, dəvələrə öldürücü təsir göstərə bilər. Tarantul da səhra heyvanı hesab olunur. Torpaqda qazdığı yuvalarda yaşayır. Yuvaların divarı adətən tordan hörülmüş olur. Onun zəhəri də insan üçün təhlükəli olsa da, ölümcül sayılmır. Əqrəblər dəstəsi. Əqrəblər də adətən isti yerlərdə yaşayan canlılardır. Onların digər hörümçəklərdən fərqli olaraq qarıncığı buğumlara malikdir. Buğumların sonu, xüsusilə qarıncığın son buğumu neştərlə nəhayətlənir. Burada zəhər vəzisi yerləşir. Əqrəblər diri bala doğan canlılardır. Onlar yeni doğmuş balalarını bədənin bel hissəsində gəzdirirlər. Bövlər dəstəsi. Bövlər dəstəsi də hörümçək kimlərə aid olan xüsusi nümayəndələrdir. Bövlərin bədəni xüsusi tükçüklərlə əhatə olunub. Onlar xeliserlərinin uzun olması ilə digər hörümçək kimlərdən fərqlənir. Bövlərin zəhər vəzisi yoxdur, lakin onların dişləməsi çox ağrılı olur. Zərərverici həşəratlarla qidalandığına görə bövlər də xeyirli heyvanlar hesab olunur. Gənələr dəstəsi. Gənələr hörümçək kimlərin ən çox saylı qrupları hesab olunur. Əksər torpaq gənələri torpaq əmələ gəlmədə iştirak eləyir və xeyirli canlılar sayılır. Lakin gənələrin içərisində çox təhlükəli parazit nümayəndələr də var. Məsələn, qotorluq gənəsi insanda qotorluq xəstəliyini törədir, otlaq gənəsi insanda ensefalit xəstəliyini keçirir. Uşaqlar, gəlin mövzu ilə bağlı tapşırığa baxaq. Hansı əlamətlər xaçlı hörümçəyə xasdır? Zəhər vəziləri qarıncığın sonunda yerləşir. Xaçlı hörümçəkdə zəhər vəziləri baş döşün ön hissəsində xeliserin dibində yerləşir. Bu xaçlı hörümçəyə xas əlamət sayılmır. Tənəffüsdə traxeya və ağciyərlər iştirak edir. Bu xaçlı hörümçəyə aid bir əlamətdir. İlkin həzm prosesi bədəndən kənarda gedir. Bu da belədir, biz bayaq bunu qeyd etdik. Yalnız traxeya ilə tənəffüs edir, bu hörümçəyə aid xüsusiyyət deyil. Qarıncığında 3 cüt tor zilci olur. Bu da doğru fikirdir. Başda 4 cüt sadə gözcük yerləşir. Bu da xaçlı hörümçəyə aid xüsusiyyətdir. İfrazatda bir cüt yaşıl vəzi iştirak edir, bu hörümçəyin deyil. Xərçəngin xüsusiyyəti olduğuna görə hörümçəyə aid edilmir. Beləlikli uşaqlar, bugünkü dərsimiz bu qədər. Mövzunu diqqətlə oxuyun, çalışmaları yerinə yetirin. Hələlik. Salam, əziz şagirdlər. Bugünkü dərsimizin mövzusu oksigenin təbiətdə yayılması və alınmasıdır. İnsanların yaşaması üçün nə lazımdır? Qida, ev, geyim, su və əlbəttə ki, oksigen, qazı. Oksigen dövrü sistem cədvəlində ikinci dövr, 6-cı qrupun əsas yarım qrupunda yerləşir, sıra nömrəsi 8-dir, nisbi atom kütləsi 16-dır. Sərbəst halda oksigen qazının kimyəvi formulu O2 kimi yazılır. Onun nisbi molekul kütləsi 32-yə bərabərdir. İlk dəfə 1772-ci ildə İsveç kimyəçisi Scheele kalium nitratı termiki parçalanmasından oksigen qazını almışdır. Kalium nitratı qızdırdıqda kalium nitrit və oksigen qazına ayrılır. Sonra 1774-cü ildə fransız kimyəçisi Lavoisier havada oksigenin olduğunu kəşf etmişdir. Təbiətdə ən çox yayılan element oksigen elementi hesab olunur. Yer qabığında, yəni litosfer, hidrosfer və atmosferdə kütləcə 49,4%-dir. Oksigen həm sərbəst halda, həm də birləşmələrdə yayılmışdır. Sərbəst halda havada həcmlə 21%, kütləcə 23% təşkil edir.
Eyni zamanda canlılarda, yəni bitkilərdə və heyvanlarda, insan orqanizmində kütləcə 65% təşkil edir. Oksigen torpaqda, qumda, suda, dağ suxurlarında, minerallarda kimyəvi birləşmələrin tərkibinə daxildir. Qumda kütləcə 53%, suda kütləcə 88,96%-dir. Bilirsiniz ki, yer səthinin 3-dən 2 hissəsi su, 3-dən 1 hissəsi isə quru hissədən ibarətdir. Hava qazlar qarışığıdır, homogen sistemdir. Havanın tərkibində həcmicə 78% azot, təqribən 21% oksigen qazı, təqribən 1%-ə qədər nəcib qazlar, arqon və s. Eyni zamanda 0,3% karbon qazı vardır. Eyni zamanda iqlimdən asılı olaraq su buxarı və toz hissəcikləri vardır. Oksigenin 3 təbii izotopu var. Kütləsi 16, kütləsi 17 və kütləsi 18 olan izotopları. Bunların hər üçü stabil izotoplardır. Kütləsi 16 olan izotopu daha çox yayılmışdır. 99,99% təşkil edir. Oksigenin 2 allotropik şəkil dəyişməsi vardır. Oksigen qazı, onun kimyəvi formulu O2 kimi yazılır və bir də azon qazı, onun kimyəvi formulu O3 şəklində yazılır. Allotropiya nədir? Eyni bir elementin müxtəlif bəsit maddələr əmələ gətirməsinə allotropiya deyilir və həmin maddələrə isə allotropik şəkil dəyişmələr deyilir. Allotropiya iki səbəbdən yaranır. Bir, molekulda atomların sayına görə, bir də kristal qəfəsinin quruluşuna görə. Oksigenin allotropik şəkil dəyişmələrinə baxdıqda görürük ki, burada molekulda atomların sayına görə yaranmışdır. Yəni, oksigen molekulunda 2 atom oksigen var, azon molekulunda isə 3 atom oksigen vardır. Hər ikisi müxtəlif xassəli bəsit maddələrdir. Oksigen havada vardır. Gördüyünüz kimi, rəngsiz, işsiz, dadsız qazdır. Azon isə xoşilidir. Açıq mavi rəngə malikdir. Azon atmosfer qatının üst təbəqəsində günəş şüalarının təsiri ilə yaranır. Oksigenlə azonun hər ikisi havadan ağır qazdır. Çünki oksigenin molekul kütləsi 32-dir, azonun molekul kütləsi isə 48-dir. Oksigenin sənayedə alınması. Oksigeni sənayedə maye havanın distilləsindən alırlar. Yəni, havanı yüksək təzyiqdə mayeləşdirirlər və mayeləşmiş və mənfi 200 dərəcə Selsiyə qədər soyudulmuş havanı qızdırırlar. Bu zaman mənfi 196 dərəcədə azot buxarlanır, mənfi 183 dərəcədə isə oksigen buxarlanıb qaz halına keçir. Oksigen laboratoriyada aşağıdakı üsullarla alınır. Kalium nitratı qızdırdıqda kalium nitrit və oksigen qazına ayrılır. Bu reaksiyanı ilk dəfə 1772-ci ildə İsveç alimi Şeyli aparmışdır. İkinci alınma üsulu civə iki oksidin qızdırılması ilə parçalanmasıdır. Bu zaman civə bir də oksigen qazı alınır. Üçüncü, suyun elektrolizi ilə, yəni sudan sabit elektrik cərəyanı keçirdikdə katodda hidrogen qazı, anodda oksigen qazı alınır. Bu üsul həm hidrogenin, həm də oksigenin sənaye alınma üsulu, həm də laboratoriya alınma üsulu hesab edilir. Növbəti üsul kalium xloratın, buna biz Bertoled uzu da deyirik, mangan 4 oksid katalizatoru ilə qızdırmaqla parçalanmasıdır. Bu zaman kalium xlorid, bir də oksigen qazı alınır. Mangan 4 oksid katalizatordur. Katalizatorsuz bu reaksiya yavaş gedir, lakin katalizator iştirakı ilə reaksiya sürətlənir. Reaksiyanı sürətləndirən, lakin miqdarca sərf olunmayan maddələrə katalizator deyilir. Kalium permanganatı qızdırdıqda kalium manganat, mangan 4 oksid, bir də oksigen qazına parçalanır. Bu reaksiyanın gedişi burada təsvir olunmuşdur. Yəni, sınaq şüşəsinə az miqdar kalium permanganat yerləşdirib, qazaparan borulu ağzı yuxarı istiqamətdə yerləşdirilmiş kimyəvi stəkanın içərisinə salırlar.
Bu zaman qızdırma nəticəsində kalium permanganat parçalanır və oksigen qazı həmin kimyəvi stəkanın içərisində dolur. Gördüyünüz kimi, oksigenin alınmasında həmin kimyəvi stəkan ağzı yuxarı yerləşdirilir. Çünki oksigen qazı havadan ağır qazdır, yəni belə asanlıqla uçub getmir. Amma xatırlayırsınız ki, hidrogen havadan yüngül qaz idi, ona görə də sınaq şüşəsinin ağzını aşağı tuturduq. Növbəti alınma üsulu hidrogen peroksidin mangan 4 oksid katalizatoru ilə parçalanması reaksiyasıdır. Bu zaman reaksiya şiddətlə gedir, nəticədə su, bir də oksigen qazı alınır. İndi gəlin bu reaksiyanı təcrübədə izləyək. Sınaq şüşəsinə bir qədər mangan 4 oksid dökürük və ora az miqdar hidrogen peroksid əlavə edirik. Reaksiya şiddətlə gedir. Orada oksigenin olmasını çözərmiş çöpün alışıb yanması ilə sübut edirik. Bundan da sübut olunur ki, orada oksigen qazı vardır. Hava insanlar üçün həyatdır. Bütün canlılar oksigenlə tənəffüs edir. Ancaq nə qədər oksigen sərf olunsa da, təbiətdə bitkilərdə gedən fotosintez prosesi nəticəsində oksigen qazının miqdarı dəyişmir. Biologiya fənnindən bilirsiniz ki, bitkilər yarpaqları ilə karbon qazı alır, köçləri vasitəsilə suyu alır, günəş işığının təsiri ilə bitkilərdə xlorofil əmələ gəlir, xlorofil biokatalizatordur, onun təsiri ilə glikoza, bir də oksigen qazı əmələ gəlir. Bu reaksiya endotermikdir, yəni istiliyin udulması ilə baş verir və bu zaman diqqət edirsinizsə, 6 mol karbon qazı udulursa, 6 mol da oksigen qazı alınır. Ona görə də oksigen qazının miqdarı təbiətdə dəyişmir. Müxtəlif sənaye müəssisələrinin havaya buraxdığı qazlar, eyni zamanda avtonəqliyyatın havaya buraxdığı qazlar, həmçinin meşə yanğınları zamanı havada karbon qazı və digər qazların çoxalması havanın çirklənməsinə səbəb olur. Ona görə də havanın təmiz olması üçün istehsalat sahələrində ekoloji amillərə fikir verilməlidir, nasaz avtomobillər xəttə buraxılmamalıdır və yaşadığımız yerlərdə ətraf mühit təmiz saxlanılmalıdır. Əziz şagirdlər, dərsimiz bu qədər. Pandemiya dövründə özünüzü, yaxınlarınızı qorumaq üçün məsafə saxlamağı unutmayın, maska taxın və eyni zamanda gigiyenik qaydalara əməl edin. Sağ olun, sağlıqla qalın. Hello, dear friends. I'm very glad to greet you in our new lesson. Our today's lesson is Unit 7, Good Habits, Lesson 1, Build Your Own Character. Please open your books on page 96. In the end of the lesson, you will be able to answer these questions. What is a character? What do characters show? Can you build your own character? How? Let's begin. I want to begin with keywords of the unit. A trait, a particular quality of your personality. A diary, a book in which one keeps a daily record of events and experiences. A habit, a thing that you often do. To spill, to flow over the edge of container. To concentrate, to give all attention to something. Exhausted, very tired. Painstaking, diligent, careful. Please write down these words in your notebooks. Let's talk about characters. Character can be good and bad. So we divide it into two traits. Good traits of character and bad traits of character. I gave you some examples for good traits and bad traits. Honest, responsible, hardworking, active, patient. These are good traits of character. Lazy, bossy, passive, selfish, mean. These are
bad traits of character. You can continue these adjectives yourselves. Exercise number 2. Fill in the gaps using the correct tense form of the given verbs. The verbs are to become, to write, to think, to talk, to be, to care, to start, to feel, to do, to keep, to continue, and to say. This is the text, so we should put these verbs in the correct form in the gaps. Let's begin. Many people like to keep a diary. Some people write their diaries from time to time, and some write every day. They write about their lives. Keeping a diary is especially interesting for girls. Sometimes boys also do it. This is what a boy of 13, Max, wrote. Everybody cares a lot what other people think about them. Today Bernard said to Ben, "He is a great guy," I thought. Who does he mean? Maybe they are talking about me. We all want to be great. My grandfather is a great man to me. Yesterday he said, being great starts inside you. It is the way you feel toward yourself and others. You must always try to do good. When you do something many times, it regularly becomes a habit. When you continue doing it, it becomes a trait of your character. People with good character traits are always happier than people with bad traits. Please check your answers with my answers. First is to keep, second is write, third cares, fourth think, fifth said, sixth talking, seventh to be, eighth starts, ninth feel, tenth to do, 11th becomes, and 12th continue. We read the text, now let's comment these opinions ourselves. How everybody cares about other people's opinion. Yes, you are right. We always care about people's opinion about us. So, how you can build your own character? We can build our own character by doing things regularly as habits, and we build our character. So we try to build good traits of our character. How you must behave toward others? We must behave toward others in a good way, so that if we expect something from others in a good way, we have to treat them well. So how you can build habits? We can build habits doing things regularly, doing things every day. It can build our habits. Now we have a listening task. You will listen to the passage, then do this exercise. Listen to the passage and answer the following questions. What is the passage mainly about? Choose the correct statement according to the passage. Complete the sentence according to the passage. Answer the question according to the passage. Which words on the passage are opposite in the meaning to root? If you are ready, let's listen. A person lives in society. Good manners make a person gentle and polite. That is why they are very important in our daily life. Good manners, words, and behavior make a good impression on the people around us. We must use good manners everywhere. At home, school, office, tourist places, or with our parents and children, friends and colleagues. They help us to remain positive. We must use magic words like sorry, please, thank you, and excuse me when it is necessary. Parents should help their children to practice such words and to behave well every day. We should respect other people to create good relationships
and to help them when they need it. There is no limit for learning good manners. Remember, when you are kind to others, you always make a place in their hearts. I hope you listen to the passage attentively, so let's check our answers. First question, what is the passage mainly about? Right answer is the good words and behavior, item D. Second, choose the correct statement according to the passage. Good manners, variant C. Right answers are 3 and 4. Make a good impression on people and help people to remain positive. Third question, complete the sentence according to the passage. Parents should help their children to practice magic words and to behave well. Variant A, 1 and 2. Answer the question according to the passage. Why should we respect other people? Yes, we should respect them to create good relationship. Which words in the passage are opposite in the meaning to rude? They are gentle, polite, and kind. We have a reading task. Let's read the passage together and then we'll do exercise about this reading. Read the passages about the students and talk about their character traits. We have 3 students, Sophia, Elvin, and Mike. Let's read about them. Sophia likes to sing and dance. She also enjoys working and having fun with her friends. Sophia is a very interesting person, just a little bit shy. She keeps her room tidy and clean. She thinks of other people and respects them. She takes care of plants. She has a lot of flowers in pots. She always looks after them and waters them. She is kind to animals as well. Elvin. Elvin is a very painstaking and diligent. All teachers love and always praise his good qualities. He is modest and creative. He is never late for school. He is always a good sample for his classmates and for his school. He is outstanding not only in his district, but also in the country for his brilliant results. And Mike. Mike is tall and very handsome. He is not enough friendly or kind. He hardly cares for his classmates or friends. When you advise him to be more polite and truthful, he often gets angry with you. He sometimes argues with his friends and classmates. He always thinks about himself. I think from reading you could guess who has good traits of character, who has bad traits of character. Now let's do the exercise. Sophia, she is interesting, shy, tidy, and kind. These are good traits of character. Elvin. Elvin is painstaking, diligent, modest, creative, outstanding, and brilliant. Yes, these are good traits of character. Mike. Mike is unfriendly, unkind, impolite, angry, bossy, and selfish. These are bad traits of character. But in the reading, you can read that Mike is good-looking boy. He is handsome and tall, but the character is not so good. Exercise number 4. Match the 1-6 with the AF. These are the adjectives that we have to match. Jessica always keeps her room clean and wears clean clothes. It means she's tidy. Variant C. Anar hardly thinks about his friends. He is selfish. Variant B. Mehriban likes dancing and singing. She always has a lot of fun. She is funny. Variant E. Laman has a lot of flowers. She takes care of flowers and plants. She is creative. Variant D. Tahmasip always tries to help his friends and old people. He is kind-hearted. Variant A.
Shaheen takes part in after-school activities. He makes school projects and always brings certificates and medals to school. He is hardworking. Variant F. Let's check our answers again. First, C. Second, B. Third, E. Fourth, D. Fifth, A. And sixth, F. Now, I think you are ready to answer these questions that I asked you in the beginning of our lesson. What is a character? It is the mental and moral qualities distinctive to an individual. What do characters show? The sum of how someone usually interacts with others and how they treat themselves. Can you build your own character? How? It is formed through repeated actions, often beginning at a young age, until the behaviors become habits. And these habits shape the very way in which we perceive ourselves and others. I advise you to do exercise number 5. Write an essay, "How can I build my own character?" In the end, take care of yourselves. Goodbye. See you. Salam əziz şagirdlər, bizim bugünkü mövzumuz praktik dərs Azərbaycan Respublikasının çayları və gölləri. Fəaliyyət 1 tapşırığına nəzər salaq. Bizdən tələb olunur ki, adları göstərilmiş gölləri və çayları xəritədə göstərək. Kür çayı burada yerləşir. Xəzərə tökülür. Araz onun sağ qoludur. Sərhədlərimiz boyunca axır. Və Sabirabad rayonu ərazisində Kürə qovuşur. Qanıq çayı, Qanıq Gürcüstanla sərhəddimizdə yerləşir. Qabırrı həmçinin Gürcüstanla sərhəddə yerləşir. Samur çayı, Rusiya ilə sərhəddimizdən axır Samur çayı. Pir Saat Qobustan ərazisindən axır. Sumqayıt çay Qobustan ərazisindən axır və Xəzərə tökülür. Göllərə nəzər salaq. Sarısu gölü, Candar göl, Böyük şor, Masazır gölü, Hacı Qabul, Acı Nohur Gölü, Böyük Ala Göl, Qarabağ yaylasında, Göy Göl, Bizdən tələb olunurdu çayları və gölləri göstərək fəaliyyət bir tapşırığında və biz bunları yerinə yetirdik. Kür çayı Azərbaycan ərazisində ən uzun çaydır. Kür çayı Türkiyədən 2740 metr yüksəklikdə yerləşən Qızılqədiy dağından başlayır. Uzunluğu 1515 kilometrdir. Azərbaycan ərazisində 906 kilometr. Türkiyə, Gürcüstan və Azərbaycandan keçərək Xəzər dənizinə tökülür. Araz çayı həmçinin Türkiyədə yerləşən Bingöl silsiləsində 2990 metr yüksəklikdən axır. Həmçinin Türkiyə, İran, Ermənistan və Azərbaycan ərazisindən keçir. Eroziya bazisi Kür çayıdır, yəni əvvəlcə Kür çayına tökülür. Töküldüyü yerdə mənsəbin səviyyəsi -11 metrdir, sonra isə Kürlə birlikdə Xəzər dənizinə tökülür. Samur çayı 3600 metr yüksəklikdə Rusiya ərazisində başlayır və Azərbaycan ərazisindən keçərək Xəzər dənizinə tökülür. Fəaliyyət 2 tapşırığına nəzər yetirək, biz burada Kürün sağ və sol qollarını,
birbaşa Xəzər dənizinə tökülən çayları və Arazın sol qollarını müəyyən etməliyik. Daxili sular xəritəsindən istifadə etməklə biz bunu müəyyən edə bilərik. Kürün sağ qolları. Biz bilirik ki, üzü mənsəbə doğru dayanmışıqsa, sağ tərəfimiz sağ qol, sol tərəfimiz isə sol qol hesab olunur. Kürün sağ qollarına Tovuz çay, Zəyəm çay, Şəmkir çay, Gəncə çay, Tərtər və s. çayları misal göstərmək olar. Yəni, sağ tərəfdən qoşulan çayları siz də müəyyən edib yaza bilərsiniz. Kürün sol qolları. Kürün sol qollarına misal olaraq soldan tökülən çayları Türyan çay, Göy çay, Girdiman çay, Axsu çayı, Qanıq çayı misal ola bilər. Birbaşa Xəzər dənizinə tökülən çaylar. Baxırıq, birbaşa tökülür. Samur, Qudyal çay, Vəlvələ çay, Gilgil çay, Ata çay, Sumqayıt çay, Ceyran keçməz, Pirsahat, həmçinin Talış zonasından axan çaylar, Astara çay, Lənkəran çay, Viləş çay misal göstərmək olar. Arazın sol qolları. Arazın sol qolları Naxçıvan ərazisində Arpa çay, Naxçıvan çay, Əlincə çay, Gilan çay, Oxçu çay Azərbaycan əsas ərazisində, Həkəri çayı, Köndələn çay. Bunlar Arazın sol qollarına misaldır. Fəaliyyət 3 tapşırığına nəzər yetirək. Sxemdə Azərbaycan göllərini mənşəyinə görə qruplaşdırıblar. Biz onların axarlı və axarsız olduğunu müəyyən edəcəyik. Axmaz mənşəli göllərə Sarısu, Hacı Qabul, Ağ göl, bunlar axarsızdır. Tektonik mənşəli Böyük Ala göl, reliefinə baxırıq ki, Qarabağ yaylasında yerləşir. Axarlıdır. Vulkanik mənşəli Qaragöl həmçinin axarlıdır. Relikt mənşəli Abşeron yarımadasının gölləri axarsızdır. Çünki şorsuludular. Uçqun mənşəli Göygöl, Maralgöl, Batabat dağlıq ərazidə yerləşirlər. Bəli, axarlıdırlar. Fəaliyyət 4 tapşırığında bizdən Böyük Qafqaz, Abşeron yarımadası, Kiçik Qafqaz və Kür arazda yerləşən gölləri yazmağımızı istəyirlər. Odur ki, yazaq. Böyük Qafqaz dağlarında yerləşən göllərə misal olaraq biz Tufan gölü yaza bilərik. Abşeron yarımadasının göllərinə göstərdik. Böyük şor, Masazır.
Kiçik Qafqazda, Qaragöl, Böyük Alagöl, Göygöl və s. misal göstərə bilərik. Kür arazda isə Azərbaycanın ən böyük gölü Sarısu, həmçinin Hacı Qabul, Ağ Göl misal göstərmək olar. Əziz şagirdlər, Respublikamızın ərazisində çayların suyuna həm suvarma, həm sənaye məqsədi ilə istifadə olunması nəticəsində çaylarımızda çirklənmə səviyyəsi yüksəlmişdir. Azərbaycan ərazisində ən çox çirklənmiş çaylar Kür çayı, həmçinin Kürün qolu Araz çayı, Oxçu çay, Qoşqar çay ən çox çirklənmiş çaylar hesab olunurlar. Səbəb nədir? Kür çayı Azərbaycan ərazisinə daxil olarkən Türkiyə və Gürcüstandan keçir. Bu zaman Gürcüstan ərazisindən keçərkən ona zavodlardan, fabriklərdən də tullantılar axıdılır. Həmçinin Azərbaycan ərazisində də sənaye tullantıları ilə çirklənir. Araz çayına isə Oxçu çay tökülür. Oxçu çay Ermənistanın ərazisindən daxil olur Azərbaycana. Ermənistanda Qafan mis molibden kombinatının tullantıları Oxçu çaya axıdılır. Oxçu çay da onu Araz çayına gətirir və nəticədə Araz çayı çirklənməyə məruz qalır. Hətta Araz çayı o qədər çirklənir ki, o Kür çayı ilə qovuşanda onların suyu bir-birindən ayrı görünür. Yəni çirklənmə dərəcəsi o səviyyədə olur. Ona görə də bir neçə ölkənin ərazisindən keçən çaylar daha çox çirklənməyə məruz qalırlar. Bunlar da əsasən sənaye tullantıları ilə çirklənmənin nəticəsidir. Əziz şagirdlər, diqqətinizə çatdırmaq istəyirəm ki, suyu qorumaq hər birimizin vətəndaşlıq borcudur. Biz çay sularından, göllərimizin suyundan istifadə edirik. Odur ki, sudan qənaətlə istifadə edək. Bugünlük dərsimiz bu qədər. Növbəti dərsdə görüşənə dək. Salam, əziz şagirdlər. Bugünkü dərsimizdə biz Python-da məntiqi ifadələr mövzusunda danışacaq. Əvvəlcə, ötən dərslərimizdə keçdiklərimizə nəzər salaq. Gördüyünüz kimi, bizə bir dəyişən verilib və bizə sual olunur. Sənin personajının oyundakı səviyyəsi neçədir? Və istifadəçi personajının oyundakı səviyyəsini klaviaturadan daxil edir. Və daxil edilən ədəd int funksiyası vasitəsilə tam ədədə çevrilir. Və level dəyişəninə mənimsədilir. Gördüyünüz kimi level dəyişəni bir ədəd tipindədir. Və daxil olunan ədəd daha sonra bir şərtlə müqayisə olunur. Deməli, level dəyişəni 120-dən kiçikdirsə, və eyni zamanda 80-dən böyükdürsə, ekrana çıxarılır ki, siz bunun hamısını necə edirsiniz? Deməli, level dəyişəni 120 qiyməti ilə müqayisə olundu. Əgər kiçikdirsə, növbəti sətrə keçid alındı və eyni zamanda 120-dən kiçik olduğu vaxt 80-dən də böyükdürsə, bu cümlə ekranda əks olundu. Əgər 80-dən böyük halı uyğun gəlmirsə və 120-dən kiçik, amma 50-dən böyük halı uyğun gəlirsə, məsələn, 80-dən böyük deyəndə, yəni 50 ilə 80 arasında. Tutaq ki, biz daxil etmişik 60, yoxladı 120-dən kiçikdir. Amma 60 80-dən böyük olmadığına görə bu cümlə ekranda əks olunmur. Siz bunun hamısını necə edirsiniz cümləsi ekranda əks olunmur və elif halına uyğun 50 ilə müqayisə olunur. Məsələn, 60 daxil etmişiksə, 50 60-dan kiçik olduğuna görə, yəni 60-50-dən böyük olduğuna görə bu cümlə ekranda çıxacaq. Mən qaçaraq sənə çatacağam. Və daha sonra program bitəcək. Əgər biz 50-dən böyük deyil də 50-dən
50-yə bərabər və ya 50-dən kiçik halından rastlaşırıqsa, onda 20 ilə müqayisə olunur. Əgər 20-dən böyükdürsə, tutaq ki, 25, 30 və yaxud da 35, tutaq ki, onda ekrana çıxır ki, artıq çatıram. Əgər heç bir hala uyğun gəlmirsə, bax, burada göstərilən halların heç birinə uyğun gəlmirsə, yəni 20-dən böyük halı deyil, 20-yə bərabər və ya 20-dən kiçik halına rast gəlinirsə, onda ekrana çıxır ki, mən sənə indi hər şeyi göstərəcəm. Tamamilə əks halda isə, 120-yə bərabər və ya 120-dən böyük halında isə, əla, bunu nə zaman etdin cümləsi ekranda əks olunacaq. Gördüyünüz kimi, program kompüter oyununda uğurlar barəsində dialogdur. Fikir verirsiniz, burada müxtəlif qiymətlər var. 89 daxil edəndə bir cavab çıxır, 56 daxil edəndə mən qaçaraq sənə çatacağım digər bir cavab çıxır, fərqli cavablar çıxır. Məsələn, 34 daxil edəndə artıq çatıram. Müxtəlif qiymətlər üzərində müxtəlif cavablar ekranda əks olunur. Əla, bunu necə bacardın? 120 qiyməti daxil edərkən həmin cavab çıxır. Deməli, uğurlar barədə dialogdur. Bəs bu dialogu proqramlaşdırma dilində necə strukturlaşdırdıq? Deməli, gəlin əvvəlcə baxaq, bu proqramın əsasında hansı növ alqoritm dayanır? Bu proqramın əsasında, gəlin düşünək, hansı növ alqoritm dayana bilər? Alqoritm növlərinə nəzər salsaq, xətti, dövri, budaqlanan alqoritmlər var. Təbii ki, burada budaqlanan alqoritmlə söhbət gedə bilər. Gördüyünüz kimi, alqoritmin blok sxemi də bu şəkildə verilib. Yəni, personajın levelini biz daxil edirik. Əgər level 120-dən kiçikdirsə, bəli halına uyğun gəlir. Əgər kiçik deyilsə, böyük və ya bərabərdirsə, xeyir halına uyğun gəlir. Gördüyünüz kimi, bəli halında da daha bir şərt yoxlanılır. Qeyd olunduğu kimi 80 ilə müqayisə olunur. Əgər level dəyişən qiymət 80-dən böyükdürsə, yenə bəli halına uyğun gəlir. Bu cümlə ekranda əks olunur. Xeyir halında isə daha bir şərt yoxlanılır. Əgər müvafiq bu şərt 50-dən böyükdürsə, bəli halına uyğun gəlir. Xeyir, 50-dən də böyük deyilsə, xeyir halına uyğun gəlir və daha bir şərt yoxlanır. Və gördüyünüz kimi, burada iç-içə budaqlamalar var. Bu budaqlanmalar romb vasitəsilə, şərt vasitəsilə yaradılır. Biz müəyyən bir şərtlərdən istifadə edib dialog qururuq. Qeyd olunduğu kimi, ekranda əks etdirilən cümləni təyin etmək üçün blok sxemdən necə istifadə edə bilərik? Baxın, bu şəkildə istifadə edirik və dialogu necə qura bilərik? Budaqlanma üçün daxili dialogla şərtdəki sualları istifadə edərək blok sxemi oxuyaq. Əslində, biz blok sxemi oxuyarkən, biz müvafiq suallara özümüz bəli və ya xeyir cavabları verərək müvafiq istiqamətdə addımlamış oluruq. Bəli və ya xeyir cavab verərək hansı budaq üzərində hərəkət edəcəyimizi təyin edirik. Və biz Python-da məntiqi ifadələr haqqında danışırıqsa, burada müəyyən şərtlər yoxlanılır. Nə deməkdir? Gəlin buna baxaq. Python-da proqram şərti yoxlayır nə deməkdir? Yəni, şərti insan kimi yoxlayır, yoxsa necə düşünür? Biz bilirik ki, insan bir sualı necə yoxlayır, bir problemi necə həll edir və şərti necə yoxlayır. Bəs proqram necə yoxlayır bunu? Gördüyünüz kimi, burada müəyyən bir ifadələr var və proqram insan kimi təbii ki, anlaya bilmir, müstəqil düşünüb qərar qəbul edə bilmir. Biz onu proqramlaşdırırıq. Sadəcə, biz onu proqramlaşdırarkən proqram kodunda müəyyən şərtlərdən istifadə edirik. Gördüyünüz kimi, dəyişən və dəyişənin 120-dən kiçik və eyni anda 80-dən böyük halı göstərilib, yəni proqram kodunun bir hissəsi göstərilib və burada da həmin blok sxem müvafiq şəkildə göstərilib. Bəli, bəli. Ümumiyyətlə, ifadə verilənlər üzərində əməliyyatların müəyyən ardıcıllıqla düzülməsidir. Riyazi ifadə də bildiyimiz kimi, verilənlər üzərində riyazi əməliyyatların müəyyən ardıcıllıqla yerinə yetirilməsidir, yazılmasıdır. Proqram əmrləri yerinə yetirir, ifadələrin qiymətini hesablayır. Bildiyiniz kimi, ifadə başqa anlayışdır, əmr başqa anlayışdır. İfadə bildiyiniz kimi, tutaq ki, riyazi ifadədirsə burada toplama, vurma, çıxma, bölmə əməliyyatları var, mötərizələrdən istifadə olunur və s. Əmr isə həmin ifadələrə müəyyən bir funksionallıq tətbiq edir. Yəni, müəyyən bir əmr tətbiq olunur. Məsələn,
A üstəgəl B riyazi ifadədirsə, print A üstəgəl B artıq əmr sayılır, əmr hesab olunur. Çünki burada A üstəgəl B-nin qiyməti artıq ekranda əks olunmaq üçün bir əmrə tətbiq olundu. Və yaxud da A ilə 7-nin cəminin B ilə 8-in cəminə hasili A dəyişəninə mənimsədilir. Burada mənimsəmə operatoru olduğuna görə bu artıq əmr hesab olunur. Üçüncü sətirdə isə siz bunun hamısını necə edirsiniz cümləsi ekranda əks olunur. Bu da print funksiyası vasitəsilə. Gördüyünüz kimi burada əmrlər, burada riyazi ifadələr vardır. Bəs bizim əmrlər bu proqram kodunda var mı? Gördüyünüz kimi, məsələn, burada mənimsəmə operatoru var, əmr demək olar. Burada print funksiyası var, print funksiyası var. Bunlar əmr adlandırıla bilər. Və gördüyünüz kimi, dialoqun kodundakı əmrlər işarələnmiş hissələrdən ibarətdir. Boz rəngdə işarələnib. Bəs digər sətirlər nədir? Gəlin onlara baxaq. Level kiçikdir, 120, level böyükdür, 80. Bunlar nədir? Gördüyünüz kimi, biz düşünə bilərik ki, bunlar ifadədir. Yəni, sual olunur, kodda ifadələr var. Kodda ifadələr var, amma kodda riyazi ifadələr yoxdur. Bilmədiyimiz digər növ ifadələr var, hələlik bilmirik. Bu ifadələr nələrdir? Gəlin baxaq. Bugünkü dərsimizdə biz məntiq ifadələrin nə olduğuna nəzər salacaq. Məntiq operatorlar və onların Python-da yazılış forması ilə tanış olacaq. Tapşırıqların həllinə aid nümunələrə nəzər salacaq. Məntiqi ifadələr elə şərtlərdir əslində. Şərtlər məntiqi ifadələrlə göstərilə bilər. Gördüyünüz kimi burada qırmızı çərçivə alınmış hissələr məntiqi ifadələr adlanır. Yəni bunlar şərtlərdir. Deməli, necə ki riyazi ifadələr verilənlər üzərində riyazi əməliyyatların müəyyən ardıcıllıqla yazılması idi. Eyni qaydada da məntiqi ifadələr verilənlər üzərində məntiqi əməliyyatların müəyyən ardıcıllıqla yazılmasıdır. Məntiqi ifadədə hansı əməliyyatlar ola bilər? Gördüyünüz kimi bizim dialoqda olan məntiqi ifadələrə baxaq. Məsələn, level kiçikdir 120, bunlar hamısı məntiqi ifadələrdir. Məntiqi ifadələrin riyaziyyatdakı işarəsi ilə Python-dakı operator arasındakı fərqlərə baxaq. Deməli, müqayisə əməliyyatı böyükdür, riyaziyyatdakı işarəsi və Python-dakı operator eynidir. Böyükdür və ya bərabərdir, riyaziyyatdakı işarəsi bu, müvafiq budur. Python-dakı operator isə müvafiq gördüyünüz operatordur. Kiçikdir işarəsi, kiçikdir və ya bərabərdir işarəsi də analoji olaraq, bərabərdir işarəsi və bərabər deyil işarəsi də müvafiq bu cür riyaziyyatdakı işarəsi və Python-dakı operatoru bu qaydadır. Əsas diqqətimizi çəkən məqam riyaziyyatdakı işarəsi bərabərdir və Python-da operator bərabərdir operatorudur. Deməli, bu bərabərdir işarəsi riyaziyyatda bildiyiniz kimi bildiyimiz bərabərlik işarəsidir. Python-da isə iki qat bərabərlik şəklində verilib. Python-da bu işarə də var. Sadəcə bu mənimsəmə operatorudur. Yəni tutaq ki A dəyişəndən 5 qiyməti mənimsədilirsə, biz Python-da bir qat bərabərlikdən istifadə edirik. O bildiyimiz bərabərlik o mənimsəmə operatoru kimi istifadə olunur. Yəni A-ya 5 qiyməti mənimsədilibsə, növbəti addımda A-ya 6 qiyməti mənimsədilə bilər. Və tutaq ki biz A-nın qiymətini bir 5 qiyməti ilə müqayisə ediriksə, artıq bundan istifadə edəcəyik. Bu bildiyimiz bərabərlik müqayisə operatorudur. Müqayisə operatoru olaraq bərabərlikdir. Bildiyimiz mənimsəmə operatoru deyil. Gördüyünüz kimi bərabərdir deyil, yəni fərqlidir operatoru isə budur. Nida işarəsi və deməli bərabərlik işarəsi. Bir məqama diqqət yetirək, bərabərlik işarəsi həmişə sağ tərəfdə yazılır. Yəni tərkibindəki operatorda bərabər işarəsi hər zaman sağdan yazılır. Bir proqram nümunəsinə nəzər salaq. İki dəyişənimiz var və o dəyişənlər bir-biri ilə gördüyünüz kimi müqayisə olunub. Yəni A və B dəyişəninə klaviaturadan input funksiyası vasitəsilə bir qiyməti mənimsədilib və int funksiyalar vasitəsilə biz o qiyməti tam ədədə çevirib A və B dəyişənlərinə mənimsədirik. Gördüyünüz kimi 4-cü və 6-cı sətirlərə nəzər salaq. Print A böyükdür B. Yəni A-nın B-dən böyük vəziyyətinə uyğun ekranda nəsə əks olunmalıdır. Həmçinin 6-cı sətirdə A-nın B-dən kiçik vəziyyətinə uyğun ekranda nəsə əks olunmalıdır. Şərt yoxlanılır. Əgər A B-dən böyükdürsə, ekranda nəsə əks olunacaq. Biz bilirik ki, print funksiyası daxilində hər hansı bir dırnaq işarəsi altında ifadə ola bilər və yaxud da print funksiyası daxilində bir riyazi əməliyyat olur və riyazi ifadənin uyğun cavabı
ekranda əks olunur. Bəs bu zaman ekranda nə əks olunacaq? Tutaq ki, biz A-ya daxil etmişik 5 qiyməti, B-yə daxil etmişik 6 qiyməti. A B-dən böyükdür, sual olunur 3-cü sətirdə gördüyünüz kimi. Print A və B-nin müqayisəsi, yəni A böyükdür B. 5 böyükdür 6-dan, xeyr. Onda nə əks olunacaq? 4-cü sətirin müvafiq cavabı false. A kiçikdir B müqayisə edir, 5 doğrudan da 6-dan kiçikdir və true halı uyğun gəlir. Ekrana true halı çıxır. Məntiqi ifadənin hesablanması zamanı yalnız 2 cavab variantı mümkündür, true və ya false. İngilisindən tərcümədə true doğru, false yanlış cavablarına uyğundur. Bu səbəbdən məntiqi ifadəni hesablamaq, onun doğruluğunu yoxlamaq deməkdir. İki ədədin müqayisəsinə aid nümunəyə baxdıqda görərik ki, burada yenə iki dəyişənimiz var. Əgər A böyükdürsə B-dən, birinci ədəd ikincidən böyükdür cavabı ekranda əks olunur. Əks halda ikinci ədəd birincidən böyükdür halı ekranda əks olunur. Burada təbii ki, bərabər halı nəzərə alınmayıb. Gördüyünüz kimi, biz üçüncü sətirə nəzər salsaq, tutaq ki, A-ya 6, B-yə 5 qiyməti əlavə etmişiksə, A 6 qiymətini alır, B 5 qiymətini alırsa, əgər 6 böyükdürmü 5-dən, true, bu üçüncü sətir true qiymətini alır, true halına uyğundur, yəni şərtimiz ödənir. O zaman dördüncü sətirə keçid ala bilir. Əgər əks halda tutaq ki, A-ya 1, B-yə 10 qiyməti verilibsə, üçüncü şərt yenə yoxlanılır. 1 ondan böyükdürmü? Xeyr. Ona görə dördüncü sətir icra olunmur. Əks halda vəziyyətinə keçid alınır və burada müvafiq cümlə ekranda əks olunur. İkinci ədəd birincidən böyükdür. Bugünkü dərsdə biz məntiqi ifadələrin nə olduğuna nəzər saldıq, məntiq operatorları və onların Python-da yazılış forması ilə tanış olduq və müəyyən nümunələrə baxdıq. Əziz şagirdlər, özünüzü qoruyun, sağ olun.